Həkim Kəmalə Hüseynova mütəmadi nəzir verir, qurban kəsir. Bu, Bibi Heybət məscidinin yol kənarındakı nəzir qutusudur. Bura Bakının çıxışı olduğu üçün xüsusən də uzaq yola, rayonlara yola çıxan maşınlar, avtobuslar burada saxlayır, sağ-salamat mənzil başına çatmaq niyyəti ilə nəzir verilir. Demək olar ki, həməşə, həməşə içimdən məsəl üçün bir şey keçirsə, yəni evlatlarımla əlaqədar, yəni öz işlərimlə əlaqədar niyyət eləyirəm. Nəzirim qabul olur, Allah qabul eləyir inşallah. Allahımdan çox razıyam. Ona görə də həməşə verirəm. Kəmalə Hüseynova deyir ki, qurban kəsəndə kasıb ailələri paylayır. Nəziri isə məscidlərə verir. Bilirəm bilməyinə hara gedir, amma onu mən yəni izah eləyə bilmərəm. Amma Allah yolunda mən Allah yolunda niyyət eləyib, yəni verirəm. Yəni Allah yolunda verirəm. Son illərdə bir çox məscidlərdə nəzir qutularının yığışdırıldığı deyilsə də, hələ də iyanələri nəzir qutularına toplayan məscidlər var. Bu ilin fevralında dini etiqad azadlığı haqqında qanunun 18-ci maddəsinə edilən dəyişikliyə görə dini qurumlar könüllü iyanələri nəqd və ya bank, poçt, plastik kart, elektron ödəmə sistemləri ilə yaxud internet vasitəsilə qəbul edə bilərlər. Elektron ödəmə sistemi vasitəsilə nəzir söhbəti ortaya çıxandan sonra məscidlərdə nəzir qutularının olmadığı deyilsə də, Azadlıq Radiosunun müxbiri Bakıda qarşısına çıxan insanlardan soruşub ki, iyanəni indiyəcən hansı formada eləyiblər və məscidlərdəki nəzir qutularına nə dərəcədə etibar eləyiblər? Biz veririk, yəni bizdən çıxsın o nəzir də Allahın yolunda veririk. Yəni onu necə xarışdırırlar, necə verirlər, haraya verirlər onu. Onunla xəbər bizə gedir. Pulumlu qutudursa, nə deyim, o pulum kimin cibindədir? Heç kimin haqqına girə bilmərəm. Yolla gedəndə o deyir, yolda düşürəm, o nəzir qutusunu atıram. Belə. Ancaq belə həqiqi inandıq deyir də, biri-birimizə səmiyyətimiz, biri-birimizə, biz bu ölkədə yaşayırıq, biz biri-birimizə az da olsa inanmalı yox. Siz çətindir. TikTokda gördüyüm məsəl üçün, işkəs insanlara eləyirəm. Ehtiyacı olanlara ərzaq yardım edirəm. Mağazalarda gördüyüm qutulara pul atıram. Nəzir qutularına xəbərim yox kimin yəni şotuna girsə onu bilmirəm, dəqiq deyə bilmərəm. Hara gedir? Onu böyüklər özləri o mollaların başında dayananlar yaxşı bilir. Hara gedir? Hara da yığılır. Oradakı yanələr aydın məsələdir ki, onlara çata da bilər, çatmaya da bilər. Bəzi 50% çatar, 50% çatmaz. Çox güman ki, mən belə başa düşürəm. Qanunu edilən dəyişikliklərdən sonra hələ ki, iyanələrin elektron ödəmə prosesi başlamayıb. Azadlıq Radiosu indiyəcə məscidlərə edilən nəqd iyanələrin, nəzir qutularına atılan pulların məbləği və necə xərclənməsi ilə bağlı Qafqaz Müsəlmanları İdarəsinə müraciət eləyib. İdarənin mətbuat xidmətinin rəhbəri Rəhimə Dadaşova Azadlıq Radiosunun sorğusuna cavab olaraq bildirib ki, bu pullar aidiyyəti üzrə xərclənib və hesabatlıq olub. Son neçə ilə qədər var idi o məsələ. 4-5 il bundan qabağa qədər artıq məscidlərdən onlar yığışdırılmışdı. 4-5 dənə məsciddə, iri məsciddə qalmışdı ancaq. Onlar da həmin məscidlərin bəli, daxili hesabatlığı var idi. İşçilərinin kommunal xərclərinə və işçilərin o xidmət yəni pullarının ödənişinə gedirdi. Yəni zamanda belə idi. Amma artıq o məsələlər toparlanıbdır da, yedi və yığışdırılıbdır. Onu da başqa formatda ki, günə qədər nə hesabatlıq olubsa, əlbəttə ki, icma hansı ki, dövlət qeydiyyatından o icma özü müəyyən edir. Azadlıq Radiosu nəzir qutularının hesabatı, mühasibatı ilə bağlı sənədlərlə tanış olmaq istəsə də, Qafqaz Müsəlmanları İdarəsi hesabatlıq və təyinatı üzrə dəqiq hara xərclənmə barədə digər sualları cavablandırmağı məqbul saymayıb. Hələ də nəzir qutusu ilə iyanə yığan Bibi Heybət məscidinin axundu Hacı Rahib Babayev Azadlıq Radiosunun müxbiri ilə söhbətində deyib ki, məsciddə bütün işlərdə hesabatlıq var. Deyir ki, yığılan pullardan Bibi Heybət ərazisində yaşayan kasıb ailələrə, müharibədə həlak olanların yaxınlarına, köçkünlərə mütəmadi yardım olunur. Axundun sözlərinə görə onlar Bibi Heybətdə yol, su çəkilməsi, məktəb tikintisi kimi işlərə də vəsait ayrılırlar. Ancaq dediyinə görə ümumilikdə Azərbaycanda məscidlərin öz xərclərini qarşılamaqda çətinliyi var. Çünki məscidlərin dövlət tərəfindən maliyyələşməməsi onları işçilərin əmək haqlarını, kommunal xərcləri ödəmək kimi problemlərlə üz-üzə qoyur. O ki, qaldı ilahiyyatçı Elşad Mirinin Bibi Heybət məscidi haqqında bir müddət əvvəl dövlət televiziyasında səsləndirdiyi fikirlərə, məsciddə nəzir kimi toplanan vəsaitin yarım milyon manata çatması haqqında dediklərinə,
Axund israr edir ki, bütün bunlar yalandır. Qafqaz Müsəlmanları İdarəsinin rəhbəri Hacı Allah Şükür Paşazadə bir müddət əvvəl bildirmişdi ki, məscidlərdə nəzir yığılmasının onun rəhbəri elədiyi təşkilatla heç bir əlaqəsi yoxdur. Qafqaz Müsəlmanları İdarəsindən Azadlıq Radiosuna bildiriblər ki, indi ianələrin toplanmasına birbaşa nəzarət edən səlahiyyətli qurum dini qurumlarla iş üzrə dövlət komitəsidir. Azadlıq Radiosu komitəyə müraciət eləsə də sorğusuna cavab ala bilməyib. Məscidlərdəki ianə qutularına aylıq nə qədər pul yığıldığı, hara və necə xərcləndiyi isə nə illik hesabat, nə də saytda məlumat formasında cəmiyyətə açıqlanmır. Amma millət vəkili Fazil Mustafa deyir ki, ianə məsələsində şəffaflığın necə təmin olunması sual altındadır. Ya bu proses əslində olmamalıdır. Nə nəzir? İslamda nəzir yoxdur. Bu hoqqabazlıqdır. Bir tarixən formalaşmış mənasız bir adətdir. Məscidə dəstək vermək lazımsa məscid üçün müəyyən dərəcədə ianə yığılır. Bunun adı ianədir. Fazil Mustafa'nın sözlərinə görə onlayn ianə qəbulunun tətbiqi öz başınalıq aradan qaldırmaq üçün atılan addımdır. Onun fikrincə, ianələr onlayn olarsa, şəffaflıq da təmin olunar. Dinşuna Salim Nəriman Qasımoğlu isə bildirir ki, məsələ yalnız öz həllini o vaxt tapa bilər ki, şəffaflıq tam təmin olunsun. Monitor izlanmaqsam, mən belə də müşahidələrin deyil ki, yəni bu məsələ hələ tam mənada öz həllini tapıb. Çünki bu tək belə bir şey nədir, deməli, bank sistemi ilə olmalıdır əslində. Yəni, tam görünməlidir bu. Şəffaflıq tam iddə olmalıdır. Onu təmin edən nə varsa, hüquqi tərəflər. Onlar da həyata keçirməlidir. Mən də onların monitorucu aparmadım, maraqlanmıqdır. Elə kənar müşahidələr, kənar söhbətlər, cavabı dediyi əsasında gəldiyim qanayın ki, tam şəffaflıq hələ ki yoxdur bu. Bu, ya nələr məsələsindir. Kilsələrə getmişəm. O kilsələrdə iştirak etmişəm onların yığıncaqlarında. O yığıncaqlarda bu, bayaq dediyim qaydada, müzakirəyə çağırılmalıdır. Bu həftələr olan qədər ya nə olur? Kimlər tərəfindən elan olunur, yazılır, bəzən yazılır da verirlər də. Müzakirələr olur, icmalcilər öz arzularını bildirirlər, hamı bildir, bilmir də, yəni yüzdə olmuşuq. O ki, qaldı qanuna yeni dəyişikliyin necə icra olunmasına, onlayn ianələrin toplanma qaydalarına, Qafqaz Müsəlmanları İdarəsindən bildiriblər ki, onlayn ianə sistemi ilə bağlı icra mexanizminin detalları yaxın vaxtlarda məlum olacaq. Yeni mexanizmin necə olacağı, yığılan pulların nə dərəcədə şəffaf xərclənəcəyini isə yəqin zaman göstərəcək.